videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Elm dünyasının dikkatle araştırdığı Mars'tan yeni haberler gelmeye devam edir. Mars'ta keşfedilen nehenk krater maraq doğurub. Telegraf.com haber verir ki, bu barədə Avropa Kosmos Agentliyi məlumat yayıb. Məlumata görə nehenk kraterin eni 30 kilometrdir. Krater hakkında məlumat çox məhduddur. Əslində dəliklə bağlı indiyə qədər yeganə şərhi astronaut verib. Krateri yaxından görən astronautlardan biri çuxurun dibində büyük bir şəhər olduğuna inandığını deyib. Astronomlar kraterin mərkəzinə doğru rəngin tündləşməsini maraqlı və müəmmalı hesab edirlər. Elm adamlarına görə nəhəng quyu 3,5-4 milyar il əvvəl su ilə dolu ola bilərdi. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.